Hoş gördük MTV Azerbaycan kanalının değerli izleyicileri. Allah'ın salamı her birinizin üzerine olsun. Ekrana yakın aylaşın, sizinle bölüşecek bir sıra məqamlarım var. Bəli, Allah'ın qüdrətiyle biz Qarabağ Savaşında qalib geldik. Ali Başkomandanın rəhbərliyi altında rəşadətli ordumuz düşmən üzərində zəfər saldı. Nəticə itibariyle gözləyirdik ki, artık cəmiyyətimizdə də bir yenilik formalaşacaq. Məmur vətəndaş münasibətləri dövlət siyasətinə uyğunlaşdırılacaq. Təəssüf ki, hələ gözlədiyimizin əksi olur. Yenə ölkəmizdə köhnə nomenklatura davam etdirilməkdədir. Bildiyiniz kimi, qanunverici orqan olan Milli Məclis tam tərkibdə olmasa da, qismən də olsa yeniləndi. Amma deputatlarımız məclisə təqdim olunan layihələri qeyd şərtsiz qəbul edirlər. Bu zaman seçici mövqeyi, vətəndaşın yaşam durumu qətiyyən nəzərə alınmır. Sanki bu deputatları seçen bu vətəndaşlar deyil. Sanki seçici deputata borcludur. Deputat istediğini edə bilər. Lakin parlament xalq üçün işləməlidir. Seçicilərin mövqeyi, yaşam durumu mütləq nəzərə alınmalıdır. Bu prinsipi isə bizim deputatlar unudurlar. Bugün Milli Məclis yenidən pandemiya rejiminin pozulması ilə bağlı cərimələrin artırılması və pandemiya rejiminin pozulmasına görə cəza tədbirlərinin sərtləşdirilməsi istiqamətində bir neçə qanun layihəsini təsdiq etdi. Düz eşitdiniz, cərimələr artırıldı. Qanun sərtləşdirildi. Maska taxmamağa görə cərimələrin miqdarı yenə artırıldı. Nədənsə deputatlarımız vətəndaşın pandemiya səbəbindən hansı durumda olduğunu heç vecilərinə belə almırlar. Bugün aclıqdan, pulsuzluqdan, işsizlikdən əziyyət çəkən vətəndaş çarəsiz durumdadır. Ərzaq mağazalarına girmək mümkün deyil. Hər gün ərzaqların qiymətlərində süni artımlar müşahidə olunur. Deputatlar bu real məqamları heç dillərinə belə gətirmirlər. Sanki hər şey qaydasındadır. Real vəziyyəti öz aşları ilə ölçən deputatlarımız qanun layihələrinin müzakirəyə çıxarılması zamanı ümumiyyətlə seçicilərlə görüşüb onların münasibətini öyrənmirlər. Bildikləri kimi hərəkət edirlər. Onların bu hərəkətlərindən əziyyət çəkən isə sadə vətəndaşlardır. Cənab deputatlar, unutmaq olmaz ki, vətənin dar günündə canından keçən əsgər və zabitlərimiz sadə xalqın, sadə vətəndaşları, kasıb təbəqənin övladları idi. Biz hər birimiz hər zaman onlara və onların valideynlərinə borcluyuq. Bugün səs verib qəbul etdiyiniz hüquqi aktlar vətəndaşların yaşam durumunu ağırlaşdırmamalıdır. Hər qəbul edilən qanun layihəsi xalqın maraqlarına cavab verməlidir. Dövlət siyasətinə uyğun olmalıdır. Gəlin, ölkə prezidentinin siyasətinə kölgə salmayın. Xalq öz prezidentini sevir, ona inanır. Sizin səs verdiyiniz qanun layihələri prezident ilə vətəndaş arasında yaranan səmimi və möhkəm olan bu körpünün dağıdılmasına xidmət etməməlidir. Bilirəm, deyəcəksiniz ki, atılan addımlar pandemiya qaydalarına əməl etməyən vətəndaşların məsuliyyətsizliyinin aradan qaldırılmasına xidmət edir. Lakin vətəndaşın maddi durumu gündə 4-5 maska almağa imkan vermir. Bunu siz bizdən də yaxşı bilirsiniz. Hələ mən ərzaq bahalaşmasını demirəm. Vətəndaş nə etməlidir? Bugün öz balalarına bir tikə çörək tapmayan ailələr var. Heç onları düşündünüzmü? Allah xalqımızı gözlənilən hər bəladan qorusun. Seçicilərinizlə görüşün, onları dinleyin, durumlarını öyrənin, sonra qərar qəbul edin. Açığı, özünüz düşünməkdən başqa işiniz, gücünüz yoxdur. Bunu tam səmimi deyirəm. Fəaliyyətinizdən bir seçici olaraq qətiyyən razı deyiləm. Biz Azərbaycan vətəndaşı olaraq xalqa xidmət edən parlament istəmişik. Xalqın sözünü deyən, xalqın rifahını düşünən, maddi durumunu düşünən, rifahının yaxşılaşdırılması istiqamətində qanunları qəbul edən, qanun layihələri hazırlayan deputatları istəmişik. Xalqı düşünün. Allah Azərbaycanı qorusun.